Abese suresi Mekke surelerindendir. Bismillahirrahmanirrahim. Abese ve tevalle. Birinci ayet, bir onuncu ayet Allah'ta buyurur. Abese ve tevalle. Abese kaşkabağını döktü. Ve tevalle ve yüz çevirdi. En ce'ehul a'me. Yani burada en sebebiyle, burada sebeple vardır. Yani kör kişinin ona gelmesi, onun yanına gelmesi sebebiyle. وَمَا يُدْرِيكَ لَعَلَّهُ يَزَّكَّ وَمَا يُدْرِيكَ sen ne bilirsen لَعَلَّهُ olabilsin ki o يَزَّكَّ temizlenesiydi yani günahlardan seni dinledikten sonra günahlardan temizlenesiydi اَوْ يَذَّكَّرُ فَتَنْفَعُهُ الذِّكْرَى veyahut da yani ibret alasıydı öğüt dinleyesiydi ve ona öğüt ibretin faydası olasıydı اَمَّا مَنْ اِسْتَغْنَى ama o kes ki istəğnə, yəni ehtiyacsız olduğunu, sənə mühtaç olmadığını, öyüd nəsiyyətə, Qurana mühtaç, ehtiyacı olmadığını bilən şəxs isə. Fəəntə ləhu təsaddə, sən ona tərəf yönəlirsən. Və mə aleykə əllə yəzzəkkə, onun təmizlənməməsi, onun təmizlənməməsindən sənə nə? Sənə bir şey yoxdur. وَأَمَّا مَنْ جَاءَكَ يَسْعَى Ama o kez ki sənə tələf, yəni tələsərək gəlir. وَهُوَ يَخْشَى Özü də yəni qorxaraq, Allahdan qorxaraq gəlir. فَأَنْتَ عَنْهُ تَلَهَى Sən ondan yayınırsan, üz çevirirsən. وَسَابُ نُزُولِ هَذِ الْآيَاتِ الْكَرِيمَاتِ أَنَّهُ جَاءَ رَجُلٌ مِنَ الْمُؤْمِنِينَ أَعْمَى يَسْأَلُ النَّبِيَّ صَلَى اللَّهِ سَلَى وَيَتَعَلَّمُ مِنْهُ Bu ayələrin nazil olma səbəbi bir kişi, müminlərdə olan kör kişi gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına soruşub öyrənmək istəyir. Bu kör kişi də Abdullah ibn Amr ibn Ummi Məktum ibn Ummi Məktum kimi məşhur olan kör sahabə idi. Gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına hicrətdən əvvəl Məkkədəykən və cəəhu raculun minəl əğniyə Və Peyğəmbər əsasım yana varlılardan hörmətli, Qureyşin hörmətlilərindən olanlar gəlir. İbn-i Semir Rahmola buyurur ki, Peyğəmbər s.ə.v yəni bu şərəfli, Qureyşin şərəfli böyükləri gələndə onların İslamı qəbul eləmələrini umur və istəyir ki, onlar İslama gəlsinlər. Şiddətli şəkildə istəyir ki, onlar hidayət olunsunlar. Və bu kör kişi gələndə Peyğəmbər s.ə.v-dən soruşanda Peyğəmbər s.ə.v-dən ondan üz çevirir, bu Qureyşlərə üz tutur, onların İslamını umaraq bu hörmətlilərin sanki Peyğəmbər s.ə.v-dən həm də qorxurdu ki, bunlar Peyğəmbər s.ə.v-i aşağı görəcəklər ki, üzünü bunlardan çevirib kör kişiyə tutduğuna görə. Və bu da Peyğəmbər sallallahu əleyhi və səlləmdən bir ictihad idi. İbn Semir rahmehullah buyurur ki, ictihad idi. Yəni iki şeyi, iki işi nəzərə tutmuşdu. Birincisi onların İslamı qəbul etmələrini ümid etməsi, ikincisi də onu aşağı hesab eləməsinlər deyə. Ki onlardan üz çevirib kör kişiyə üz tutur. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin ictihadı idi. İbn Ümmü Məktumu alçaq hesab eləməsi deyil idi. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmin dəvəti yaymaq yəni hərisliyi şiddətli idi. Qullar arasında haqqı, haqq dəvəti yaymaq istəyirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm üçün insanlar hamısı bərabər idilər. Əksinə Peyğəmbər sallallahu əleyhi və səlləm üçün İslama tərəf kim şiddətli yönəlirsə o daha sevimli idi. İbn Semir rahmehullah buyurur ki, bu da bizim Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında etiqadımız belədir. Sonra Şeyx Seyyid Rahimullah buyurur ki, وَكَانَ عَلَيْسًا عَلَى هِدَيَةِ الْخَلْقِ Peyğəmbər sallallahu aleyhi ve sellem insanların hidayətinə həris idi. فَمَا لَوَ أَسْخَى إِلَى غَنِي Peyğəmbər sallallahu aleyhi ve sellem bu varlığı şərəfli insana tərəf meylidir, onu dinləyir. وَصَدَّ عَنْ اَعْمَى الْفَقِيرِ Və bu kör kişidən üz çevirir. رَجَى أَلِي هِدَيَةِ ذَلِكَ الْغَنِي Yəni bu varlığının hidayətini
ümid edərək və tam'an fi təzkiyyət və onun təmizə çıxmasını umaraq. Fə ətəbəhullah bi hədəl itəbil latif və Allah da bu latif incə danlaqla Peyğəmbər sallallahu aleyhi ve sellem danlayır, qınayır. Əbəsə, bu buyurur ki, əbəsə, yəni qaşqabağını töktü. Və təvallə, yəni üzündə qaşqabaq töktü və üz çevirdi. Təvallə bədənlə. Ləcli məcil əmələhu, yəni onun yanına kör kişinin gəlməsi səbəbiylə. Thumma zəkəral fəidətə fil iqbəli aleyhi, sonra Allah təala ona tərəf üz tutmağın faydasını zikr edir və buyurur ki, o mə yudrikə ləalləhu el-əmə, yəni nə bilirsən ki, ola bilsin ki, o, yəni o kör kişi, yəzzəkkə, təmizlənəsiydi. Ey, yətədaharu anil əxləqil rəziləti və yəttasifu bil əxləqil cəmilə. Yəni, ola bilsin ki, o kişi yəni, alçaq əxlaqlardan, pis əxlaqlardan təmizlənib, gözəl, yaxşı əxlaqlarla vəsflənəsiydi. Əv yəzzəkkəlu fətən fəəhu zikrə və yaxud da öyüd nəsiyyəti, ibrəti dinləyəsiydi, ona ibrət, öyüd nəsiyyət fayda verəsiydi. Ey, yətədəkkəlu mə yənfəəhu, yəni ona fayda verən şeyi dinləyəsiydi. Fəyəməlu bitilkə zikrə və bu nəsiyyətə əməl edəsiydi. Və hədi fəidətun kəbirə, bu da böyük bir faydadır. Hiyəl məqsudatu min bi'atətir rusul və bu da rəsulların göndərilməsində məqsəd dilə budur. Və va'adil vu'ad, yəni moizə edənlərin, moizələrinin faydası da məqsədi də budur. Və təzkiril müzəkkirin və yəni ibrət verənlərin, xatırladanların xatırlamasının da məqsədi budur. فإقبالك على من جاء بنفسه مفتقرا لذلك منك هو الأليق الواجب سانك الله تعالى ki yani sənə tələb özü gələn sənə ehtiyacını duyuraraq gələn o daha layiqdir ən vacib olan da odur və amma tasdiqə və təridukə تعرضك للغني المستغني الذي لا يسأل ولا يستفتي لعدم رغبته في الخير اما sənin üz çevirməyin, o varlığa tərəf yönəlməyin, hansı ki özünü ehtiyacsız hesab edir, səndən heç nə soruşmur, fətva da istəmir, yəni rəğbəti yoxdur, xeyir istəmədiyinə görə. Mə'attərkikə mən huvə əhəmmu minhu, yəni ondan daha mühüm olanı tərk etməyinlə yanaşı, fəinnəhu lə yənbəğ iləkə, bu sənə yaraşmaz, fəinnəhu leysə aleykə əllə yəzzəkkə, yəni onun təmizlənməməsindən sənə bir şey yoxdur. Fələv ləm yətəzəkkə, təmizlənməsə belə, fələstə bi mühasəbin aləmə amiləhu minə şər, yəni onun etdiyi şər əməllərə görə sən hesaba çəkilən deyilsən. Fədəllə hədə aləl qaidətin məşhura, Şeyx Səcid Rəhmə buyurur ki, bu da məşhur qaydaya dəlildir, hansı ki qaydada deyilir ki, lə yutraku əmrun məlumun li əmrin məvhumin, وَلَا مَصْلَحَةٌ مُتَحَقَّقَةٌ لِمَصْلَحَةٍ مُتَوَهَّمَةٌ Bilinən, məlum bir iş tərk edilmir, bilinməyən, zənn edilən bir işə görə. Və həmçində dəqiq olan xeyir tərk edilmir, zənn edilən, olacağı hələ bilinməyən xeyirə görə dəqiq olan xeyir tərk edilmir. Və ənəhu yənbəğə əl-iqbəlu alə talibəl ilm, əl-müftəqir iləyi və həmçin faydalardan, yəni ilm tələbəsi, hansı ki sənə ehtiyac olaraq, sənə özünün ehtiyacını bildirək gələn ilm tələbəsinə üz çevirmək lazımdır, ona tərəf üz tutmaq lazımdır. Əl-xəris aleyhi əziyyəd min qeyri, hansı ki ilmə həris insandır, ilm istəyir, buna tərəf yönəlmək lazımdır, hansı ki bu ilmi daha çox istəyir başqasından.